şagirdlər və ya uşaqlar məktəbə hazırlıqdan, xüsusilə birinci sinifdən bağlı qərarların verilməsində, təbii ki, birinci sinifə gələn uşağın distant təhsilə cəlb olunması kifayət qədər çətin və mürəkkəb məsələdir. Məhz bu səbəbdən də birinci siniflərin və ibtidai təhsilə səviyyəsində təhsil olanların ilk növbədə, yəni sentyabr ayının 15-dən növbəli və qrupların belə deyək, sayının azaldılması formatında tədrisə cəlb edilməsini təklif etmişik. Üzr istəyirəm, yəni onlar, uşaqlar hər gün dərsə getməyəcəklər, yəni həftə ərzində, 2 gün, 3 gün ərzində. 2 və ya 3 niyə deyirik indi? Bu tədris planlarından asılı olacaq. Təbii ki, hər bölgənin, hər bir məktəbin yerləşdiyi ərazinin, o cümlədən məktəb daxili yoluxmaların sayından asılı olaraq, əgər verilmiş ərazi epidemioloji qurumlar tərəfindən təhlükəli və yaxud nisbətən təhlükəli hesab edilirsə, biz həmin ərazidə həftədə 2 dəfə, müəyyən mənada bizim elə bölgələrimiz var ki, orada uzun müddətdir ərzində virusa yoluxma halları qeydə alınmayıb. Bu hallarda 3 dəfə getməsini planlaşdırırıq. Yəni, hər iki tədris planı təhsil naziri tərəfindən qüvvədə olacaq. Bundan əlavə, təbii ki, valideynlər əgər düşünürlərsə ki, verilmiş şəraitdə övladlarını məktəbə göndərmək onlar üçün risklidir. Paralel olaraq, artıq sentyabr ayının birindən başlayaraq, həm də Dövlət Televiziyasının mədəniyyət kanalı ilə yayımlanan teledərslər və onlayn məktəbə qoşula bilərlər. Yəni, bu valideynin seçiminə də burada, seçiminə də imkan verilir. Yəni, valideyn öz övladını əgər vəziyyətə riskli hesab edirsə, onlayn tədrislə, yalnız onlayn tədrislə və yaxud məktəbə göndərmək istəyirsə, müvafiq tədris planına uyğun olaraq məktəbə göndərə bilər. Bundan sonra artıq yenə də qaydalar əməl edilməsi və verilmiş vəziyyətin düzgün qiymətləndirilməsi vacibdir. Əgər vəziyyət imkan verərsə, yəni biz görsək ki, hər hansı bir qəsəbələrdə, kəndlərdə belə məktəblər yüzlərlə və yaxud minlərlə ola bilər. Çünki burada yoluxma halları qeydə alınmır, ümumi vəziyyət qənaət bəxşdir, səhiyyə mütəxəssislərinin rəyi müsbətdir. Bu halda biz daha tezliklə ənənəvi məzmuna qayıda bilərik.